Arayik Harutyunyan ve Celal Harutyunyan beynəlxalq axtarışa verilib. Bunu jurnalistlere açıklamasında Azerbaycan'ın baş prokuroru Kamran Aliyev deyib. Onun sözlerine göre, vətən müharibəsi zamanı Gəncənin dinc əhalisinin raket zərbələriyle ateşə tutulması ve mülkü əhalinin qətlə yetirilmesiyle bağlı həmin dövrdə David Babayan, Arayik Harutyunyan ve Celal Harutyunyan beynəlxalq axtarışa verilib. Onlardan biri artıq həbsdədir ve barəsində istintak gedir. Yaxın zamanlarda Azerbaycan ictimaiyyəti bunlar ve diğerleri barədə ətraflı məlumat alacaq deyə baş prokuror qeyd edib.